Salam, hoş gördük sizləri, hörmətli Zərban televiziyasının izləyiciləri. Bugünkü nəğməli qonağımız var rubrikasında qonağımızı məhz sizin istəyinizlə müəyyənləşdirmişik. Belə ki, tanınmış müğənnim Mirüş Hüseynov qonağımızdır. Bu gedişim son gedişdir, bir də geri dönməyəcəm. Bir səhər, bir liman sen idin bir de mən. Gözeller güzeli, sevgimin azeli, ben seni göreli, aşık olmuşam. Seriallardan düşmüşken istedik ki bilek bundan əlavə hansı ifalarınız, hansı seriallarda gedir? Bu Azərstar bir yarışmasının qaliblərindən biri olmuşuz. O, həmin o qalibiyyət barədə, həmin o anları yani, necə xatırlayıb, necə deyərdiniz tamaşaçılarınız?